Bazarda meyvə tərəvəz bol, qiymətlər isə olduqca bahadır. Satıcılar isə dayanmadan piştaxta arxasında müştəri səsləyir. Bahalaşma əsasən özünü tərəvəzlərin qiymətində göstərir. Belə ki, ötən ilin eyni vaxtında pomidorun 1 kilogramının qiyməti 2-2 manat 50 qəpik civarında dəyişirdisə, hazırda eyni məhsulun 1 kilogramının qiyməti 3 manat 50 qəpik 5 manat arasındadır. Hətta bəzi piştaxtalarda kilosu 6 manat olan pomidora da rast gəlmək mümkündür. Qiymətlərlə bağlı alıcıların fikrini öyrəndik. Cavablar isə müxtəlif oldu. Hər şey bahadır. Pomidor 5 manata pomidor olar indi bu dəqiqə. Ha? Pomidoru yerində yev tarlada alsan manat 22 manatdır. Xiyar 50 köp 1 manatdır. Qarış qiymət çox da baha deyil. Normaldır. Belə də baha deyil. Məsələn 2 manata xiyardır. 3-5 manata çiyələkdir. Belə normaldır. Valla bu proba almışam. Bahadır. 9 manatdır bir dənə bu. Amma indi başqa şey alası da öyləm. Elə buna gəlmişəm. Satıcılar isə qiymətin bahalaşmadığını deyirlər. Bahalaşmayıbdır, qiymət əksinə yenibdir. Ha, qiymət əksinə yenibdir. Çoxaldıqca, mallar çoxaldıqca, istilər tutduqca qiymətdə sabitləşir. İqtisadçı ekspert Eldən Zəmirov bildirdi ki, bazarlarda tərəvəzlərin qiymətinin baha olmasında ilk amil mövsimi faktorlardır. Belə ki, hələ hava şəraiti bəzi tərəvəz məhsullarının yetişməsi üçün əlverişli olmadığına görə, satışa çıxarılanlar əsasən istixanalarda becərilənlərdir. Bahalaşmaya səbəb olan digər faktora gəldikdə isə, bu məhsulun yetişdirilməsi üçün lazım olan deməli, digər köməkçi məhsulların, məsələn gübrənin qiymətinin, xidmət haqqının qiymətinin və bu zaman istifadə olunan digər mal və materialların qiymətinin qalxması nəticədə bu məhsulların qiymətinin qalxmasına gətirib çıxardır. Yəni günəşin çıxması, havanın qızması ilə biz dərhal bazarlarda təsiri görə bilmərik. Ekspert bazarlarda meyvə tərəvəzinin qiymətinin bahalaşmasına Rusiya-Ukrayna müharibəsinin təsiri məsələsində aydınlıq gətirdi. İxracda olan problemlər kənd tələfatı məhsullarına, müəyyən məhsullara qiymətinə mənfi təsir göstərmiş, müəyyən məhsullara isə müsbət təsir göstərmiş, yəni kanalın açılması baxımından. Bu baxımdan məhz pomidor xiyarın qiyməti də bu qəbildən ixracın Rusiyaya əlverişli olması, məhsulların bu istiqamətə axın olması yerli bazarlarda müəyyən qədər məhsulun həm çeşidliyi, həm həcmi ilə bağlı bir çərçivənin formalaşması qiymətlərin yuxarı qalxmasına gətirib çıxarmışdır. Eldəniz Əmirov həmçinin diqqətə çatdırdı ki, bazarlarda kənd təsərrüfatı məhsullarının qiymət artımının qarşısının alınması üçün ən vacib çıxış yolu məhsuldarlığın daha da artırılmasıdır. Kənan Aydın, Fərid Şamiloğlu, Hüseyn Ramazanov, Azərtac.